Azərbaycanda fəsadlaşmış, kritik vəziyyətə düşmüş xəstələr üçün kifayət qədər süni tənəffüs aparatı hazır vəziyyətdədir. Bunu Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini Rəşad Mahmudov deyib. Deputat bildirib ki, bugün dünyada belə avadanlıqlara əl çatanlıq çox çətindir. Rəşad Mahmudov qeyd edib ki, bu cür vəziyyətdə Prezident İlham Əliyevin şəxsi təşəbbüsü ilə zamanında verilən qərarla Azərbaycana bir gecədə 200 süni tənəffüs aparatı gətirilib. Bir gecənin içərisində 200 süni tənəffüs aparatının ölkəyə əlavə olaraq gətirilməsi biz səhiyyəçiləri dünyada olan hadisələrə qarşı nisbətən rahatlaşdırdı, deyə Rəşad Mahmudov əlavə edib. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın ən son məlumatına görə Azərbaycanda koronavirus infeksiyasına yoluxduğu müəyyən edilmiş daha 4 nəfər xüsusi rejimli xəstəxanalarda müalicə olunaraq sağalıb və evə buraxılıb. Hazırda Azərbaycanda 23 nəfər aktiv koronavirus xəstəsi xüsusi rejimli xəstəxanalarda həkim nəzarət altındadır. Onların müalicəsi ilə bağlı müvafiq tədbirlər davam etdirilir. Bundan əvvəl isə 6 nəfər koronavirusdan sağalmışdı. Azərbaycanda koronavirusdan cəmi bir ölüm faktı qeydə alınıb.